Məni istəyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən qış aylarının olmazsa olmazı xaş yeməyini hazırlayacağam. Hazırlama qaydasına keçməmişdən öncə bir haşiyəyə çıxmaq istəyirəm ki, adətən biz görmüşük ki, yəni çox xanımlar belə düşünürlər ki, xaş məhz kişilər üçün nəzərdə tutulan bir yeməkdir. Ancaq çox təəssüf edirəm ki, bu cür düşünən xanımlarımız var. Mən məhz onu bildirmək istəyirəm ki, xaş nə qədər ki kişilərə xeyirdirsə, yəni kişilər üçün, yəni kişilərin daha çox yediyi yeməkdirsə, 10 dəfə artıq qadınların yiyəcəyi yemək olmalıdır. Çünki xanımlarımız bilmirlər ki, xaşın tərkibi kollagen maddələrlə zəngindir. Kollagen maddə isə bədənimizdə olmadıqda ətlərimiz, əzələlərimiz, sümüklərimiz yığılıb qalar. Bundan əlavə də bahalı-bahalı anti-age, yəni dəri cavanlaşdırma kremləri alıb istifadə edirik üzümüz üçün. Əgər biz həftədə 2 dəfə, 3 dəfə xaş yesək, qış aylarından söhbət gedir. Onda inanın Allaha ki, nə üzümüz, yəni vaxtından tez qırışar, nə də ki, üzümüzə artıq ləkələr düşər. Ona görə də məsləhətim həftədə bircə dəfə də olsa xanımlarımızdan xaş yemələridir. İndi isə keçik hazırlama qaydasına. İlk öncə nəzərinizə çatdırım ki, xaşı qoyunun ayaqlarından və qarın hissəsindən hazırlayacağıq. Qoyunun qabaq ayaqlarıdır, səhv etmirəmsə. Yəni, bunlarda fərq var, dal ayağı qoyunun, qabaq ayağı. Biz bu dəfə qoyunun qabaq ayağından istifadə etdik. Bu əllər isə qaynanama mənsubdur. O indi qarını xırda-xırda doğruyur, çox gözəl xaş pişirir. Mən də məhz qaynanamdan öyrənmişəm xaş pişirməyi. Qoyunun qarnını xırda-xırda doğrayır, gördüyünüz kimi. Doğradığımız qarnı qazana yığıb, üzərinə çıxana qədər su əlavə edib. Ta ki, suyu çəkilib, pambıq kimi olana qədər qarın pişməyə qoyuruq orta xodda. Dırnaqların üzərinə su əlavə edib, qazın üzərinə qoyuram və 10 dəqiqəlik isti suda saxlayıram ki, üzərindəki çirkləri rahat təmizləyim. 10 dəqiqədən sonra dırnaqları qazanın içərisindən çıxardıram və gördüyünüz kimi üzərindəki bütün qara yerləri bıçaq vasitəsilə qaşıyıb çıxardıram. Baxın, rahatlıqla da görürsünüz ki, üzəri necə təmizlənir. Çox adamlar, yəni belə bilirəm, tanıyıram ki, belə bu şəkildə də pişirir. Amma inanın Allaha ki, pişdiyi zaman suyun rəngi həm qaralır, həm palçıq kimi görünür. Ona görə də xaşınızın dumduru suyunun olmağını istəyirsinizsə, mütləq şəkildə dırnaqları tərtəmiz təmizləmək lazımdır və yumaq lazımdır, üzərindəki bütün bu qara-qura yerlərini çıxartmaq lazımdır. Ona görə buna mütləq diqqət yetirin ki, sondakı əziyyətiniz sayıf olmasın. Çünki xaş 1 saada pişmir, 2 saada pişmir, 5-6 saada pişən bir yeməkdir. Da təmizlədim, indi isə suyun altında tərtəmiz yuyuram. Görmədiyim yerlərdə suyun altında qaşıyıb çıxardacağım dırnağın üzərindən. Tərtəmiz yumaq lazımdır ki, üzərində, baxın, bu gördüyünüz qaralar pişdiyi zaman yeməyə rəngini çıxardır. Ona görə də mütləq təmizləmək lazımdır. Təmiz yuduğum dırnaqların üzərinə çıxana qədər su əlavə edirəm, qazanın ağzına qədər. Qoyuram qazın üzərinə orta xodda sümiyyətdən ayrılana qədər pişməyə. Artıq qarının suyu tam demək olar ki, çəkilibdir, yəni bir az su qalıbdır və qarınlar da pambıq kimi pişdiyindən mən qarınları xaşın içərisinə əlavə edəcəm ki, xaşla bir yerdə də tam əriyənə qədər qarın pişsin. Artıq xaşın da sümüyü ətdən ayrılıbdır, indi görəcəksiniz. Baxın, görürsünüz, artıq bütün ili ətlər hamısı görürsünüz, yəni aralanıbdır sümükdən. Bu, o deməkdir ki, artıq əti tam didmək olar. Mən xaşın içərisindən dırnaqların hamısını çıxardıb, yığıram bir qaba və yavaş-yavaş bütün ətləri sümüyündən ayırıram. İndi necə ayırıramsa, onu sizə göstərirəm. İsti olduğundan mən çəngəldən istifadə edəcəm.
soyduqdan sonra, yəni doğru təmizlədikcə soyuyacaq əlinizin altında, ondan sonra rahat yəni əlinizə təmizləyə bilərsiniz. Və gördüyünüz kimi çox rahat ayrılır, yəni çox həll pişdiyindən rahatlıqla dırnağın üzərindəki əti ayırmaq olur. Dırnaq çox yapışqan olur, kley kimi olur. Yəni bilirsiniz ki, kalsi mənbəyi olduğundan çox yəni şirəli olur. İnanın ki, əllə barmaqlarım, yəni hazırladığınız zaman barmaqlarınız bir-birinə yapışacaqdır. Yəni o dərəcədə. İndi mən onu sizə sübut olaraq da göstərəcəm. Və dırnağın üzərində ən belə az bir damcı belə ət qalana qədər mütləq təmizləmək lazımdır. Çünki hamısı onlar suya şirəsini buraxır. Ona görə də üzərində bir tikə ət qalsa belə, yəni saxlamayın. Hamısını təmizləmək lazımdır. Artıq dırnaq biraz soyub deyə rahat əllə tutub təmizləmək olur. Siz bunu belə məcbur deyilsiniz ki, isti-isti təmizləyəsiniz. Yığın bir qaba, soyusun, ondan sonra rahat şəkildə təmizləyin. Yəqin ki, mənim kimi çoxlarınızın da yadında olar. Yadıma gəlir ki, uşaq vaxtı anam xaş bişirən zaman dırnağın sümüklərini, belə sümüklərini yuyub qurudurdu, laqlayıb bizə dörd daş oynamaq üçün verirdi. Hər zaman xaş bişəndə mənim məhz o vaxtlar yadıma düşür. Baxın, əlimi görürsünüz, barmaqların bir-birindən ayrılmır. Bu, sümüyün şirəsidir. Ayırdığım ətlərin hamısını qazana əlavə edib, qazanın qapağını bağlayıram. Bir də 5 saatdan sonra qazanın qapağını açacağım. Və 5 saat bitdi. 5 saatdan sonra qazanın qapağını açdıqda, əgər üzəri qaysaq bağlayıbsa, demək artıq xaş hazırdır. Bu isə xaşın üzərinin qaysağıydı. Suyunu görürsünüz necə gözəl şəkildə dumduru çıxıbdır. Bu da dırnağı tərtəmiz təmizləməkdən irəli gəlir. Dırnağı təmizləməsəydi, əgər suyu həm qara olacaqdı, həm də palçıq kimi olacaqdı. Ona görə də mütləq təmizləmək lazımdır. Bu qədər. Bu da mənim sizə təqdim etmək istədiyim növbəti ləzzətli bir təam idi. İnşallah ki, işinizə yarayar bu video. İnşallah ki, siz də hazırlayarsınız və ləzzətini görərsiniz. Bir haşiyəyə də çıxım ki, təzyiq xəstələrinə və hamilə qadınlarla qətiyyən xaş yemək olmaz. Təzyiqi çox güclü şəkildə qaldırır. Hamilə xanımlarda isə uşağın tonusunu çox yüksək, yəni dərəcədə qaldırır. Yəni 4 xörək qaşığı xaş hamilə qadında çox ciddi bir ziyan yarada bilər. Ona görə də bu amillərə mütləq diqqət yetirin. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol, ruzu, bərəkətli etsin. Əgər kanalımı bəyənirsinizsə, abunə olub like etməyi unutmayın. Şərhlərinizi gözləyirəm. Siz necə hazırlayırsınızsa, şərh bölməsində bölüşə bilərsiniz bizimlə. Sağ olun, salamatla qalın.